Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin yeni səfərbərlik dalğası elan etməyə hazırlaşır. Bu müddət ərzində 500 minə qədər insan cəbhəyə göndərilə bilər. Oxu24.com xəbər verir ki, bu barədə Qərb kəşfiyyatı The Times məlumatlarına istinadən məlumat yayıb. Nəşrdə hansı şöbələrə aid olduğu göstərilmir. Nəşrin məlumatına görə qərar bir neçə həftə ərzində veriləcək və aprelə qədər yarım milyona qədər insan yeni geniş miqyaslı hücuma başlamaq üçün cəbhəyə göndəriləcək. Rusiyanın regional hərbi komissarlıqlarında ciddi hazırlıq gedir. Kreml qapalı sorğu keçirib. Rusiya vətəndaşları müharibədən narahatdırlar. Lakin onlar da məğlubiyyətə dözmək istəmirlər, deyən nəşir adının açıqlanmasını istəməyən məmurdan sitat gətirib.